Azərbaycanda işsizlikdən sığorta fondu fəaliyyətə başlayıb. İşsizlikdən sığorta haqqında qanuna əsasən, hər ay işçinin əmək haqqının 0,5%-i işə götürənin hesabladığı əməyin ödənişi fondunun da 0,5%-i sığorta haqqı şəklində fonda köçürüləcək. Bu vəsait hesabına işsiz qaldığı dövrdə vətəndaşa sığorta ödənişi veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Məşğulluq Siyasəti və Demoqrafiya Şöbəsinin müdir müavini Rəna Abdullayeva deyir ki, heç də bütün işsizlərə ödəniş verilməsi nəzərdə tutulmur. Müəssisənin ləğv edilməsi və yaxud ştatların ixtisar olunması şərtini. Yəni, yalnız bu halda sığorta ödənişi təyin edilir və verilir. Məşğul haqqında Azərbaycan Respublikası qanuna uyğun olaraq həmin şəxs işsiz kimi dövlət məşğulluq xidməti orqanına qeydiyyata alınır. Qanunda sığorta ödənişinin 3 növü, əsas sığorta ödənişi, sığorta ödənişinə əlavə və minimum sığorta ödənişi müəyyən edilib. 3 il sığorta stajı olmalıdır, yəni 3 il bu sığorta stajını, sığorta haqlarını keçirdir və işsizlikdən əvvəl, yəni 12 ay ərzində bunun əmək fəaliyyəti, faktiki əmək fəaliyyəti olmalıdır, 12 aydan az olmamalıdır. O halda, yəni o əmək stajına nisbətdə, orta aylıq əmək haqqına nisbətdə o sığorta ödənişini alacaqdır. Bu halda sığorta ödənişinin məbləği vətəndaşın sığorta stajından, yəni sığorta haqqı ödədiyi müddətdən və onun itirilmiş orta aylıq əmək haqqı məbləğindən asılı olaraq dəyişəcək. İşçinin sığorta stajı 3 ildən 5 ilə dək olduqda onun itirilmiş orta aylıq əmək haqqı məbləğinin 50%-i, 5 ildən 10 ilə dək olduqda 55, 10 ildən yuxarı olduqda 60% məbləğində işsizliyə görə aylıq sığorta ödənişi veriləcək. Amma işçinin 3 il sığorta stajı olduğu halda əmək fəaliyyəti lazım olan tələbə cavab vermirsə, minimum sığorta ödənişi təyin olunur. İkinci halda əvvəlki işlikdən əvvəlki başlanmasına 24 dəqiqə ay ərzində 12 ayından az olan, yəni stajı olan, lakin ümumi işsizlik stajı 3 ildən az olmayaraq şərti ilə sığorta ödənişi minimum məbləğində verilir və bu məbləğ minimum orta aylıq əmək haqqına bərabər tutulur. Üçüncü halda Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 146-cı maddəsinə uyğun olaraq kütləvi halda, yəni işin dayandırılması nəticəsində qrup halında işsizliyi baş tutduğu halda orada sığorta ödənişinin 1,2 misli məbləğində müəyyən olunur. Öhdəsində 18 yaşına çatmayan övladı olan şəxslərə sığorta ödənişinə əlavələr də hesablanacaq. İlkin olaraq sığorta ödənişi 6 ay müddətinə təyin olunur. Amma işsizliyin davam etməsinə görə vətəndaş yenidən sığorta ödənişi üçün müraciət edə bilər. Sonrakı 24 ay ərzində məşğul haqqında qanuna uyğun olaraq işsiz vətəndaş işlə təmin olunmadığı halda o təkrarən ona işsizlik sığorta ödənişi təyin olunar. Bu halda 3 ay müddətində və minimum məbləğdə artıq, yəni qeyd etdiyim ki, minimum əmək haqqı məbləğində, yəni bərabər tutulur. Sığorta ödənişini aldıqdan sonra, bir ildən sonra yenidən, yəni işsiz sığorta ödənişini almaq üçün müraciət edilə bilər. Fondun əsas fəaliyyət istiqamətlərindən biri özünü məşğulluq tədbirləri olacaq. Qurumun 2018-ci ildə 89 milyon manatlıq büdcəsinin 40%-dən çoxu, başqa sözlə 35,8 milyon manatı məhz bu məqsəd üçün nəzərdə tutulub. Bundan başqa fond həssas qrupların, xüsusilə gənclərin işlə təminatını stimullaşdırmaq üçün subsidiyalı əmək haqqı tətbiq edəcək. Vəfa Şəhlayı, Əli Surxayoğlu, CBC.